Azerbaycan, qayalarda bitən bir çiçək. Azerbaycan, çiçəklərin içində qaya. Mənim könlüm bu torpağı vəsf eləyərək Azerbaycan dünyasından baxar dünyaya. Azerbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azerbaycan deyiləndə ayağa dur ki, Füzulinin ürəyinə toxuna bilər. Oğulları kür gəzdirər biləklərində. Oğulların göz ateşi gözəl əridir. Azərbaycan səhərinin şəfəqlərində qütb ulduzu, dan ulduzu gözəlləridir. Tariximə qara xətli hicri, miladi, qılıncların qan ağzı ilə yazılmadı mı? Babaların boz çöllərə bənzər muradı, qızıl bayraq dalğasından yazılmadı mı? İllər olub, kürələrdə dəmir olmuşuq. Sərhədlərdə dayanmışıq küləkdən ayıq. Od gölündə, buz çölündə gəmi olmuşuq. Biz Bakının ilk səadət carçılarıyıq. Min illərlə zülmətlərə yollar açıqdı. Dalğalandı sabirlərin ümman dünyası. Azərbaycan qatarı da yollara çıxdı. Dağlanda qoca şərqin duman dünyası. Azərbaycan Mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər.